Hər vaxtınız xeyir, ATV Aktual efirdədir. Azərbaycan Prezidentinin diplomatik məharətinin nəticəsi və ölkə diplomatiyasının növbəti uğuru. Ekspertlər Ermənistanın Zəngilan və Füzulinin mina xəritələrini verməyə məcbur edilməsini belə şərh edirlər. İki rayonda bastırılan tank və piyada əleyhinə təqribən 92 min minaya dair xəritələr iyulun 3-də Rusiyanın vasitəçiliyi ilə Azərbaycan tərəfinə təqdim edilib. Humanist addım olaraq Azərbaycan tərəfi isə məhkəmənin hökmü ilə azadlıqdan məhrum edilmiş və təyin edilmiş cəza müddəti bitən 15 erməni əsilli şəxsi Ermənistana təhvil verib. Nəzərə alsaq ki, indi işğaldan azad olunan ərazilərdəki əsas infrastruktur layihələri Füzuli və Zəngilanda həyata keçirilir, o zaman mina xəritələrinin verilməsi həm də iqtisadi önəmə malikdir. Bu və digər məsələlər barədə studiyamızın qonağı politoloq Anar Əliyevlə söhbət edəcəyi. Anar müəllim, xoş gəlmiş studiyamıza. Salam, hər vaxtınız xeyir. Anar müəllim, xatırlayırsınızsa, Ermənistan hətta iddia edirdi ki, ümumiyyətlə belə xəritələr mövcud deyil, Ermənistan tərəfində bu xəritələr yoxdur. Amma artıq 3 rayonun xəritəsini Azərbaycana verməyə məcbur qaldılar. Siz bunu necə qiymətləndirirsiniz? Təşəkkür edirəm. Bəli, çox maraqlı istiqamətdən yanaşdınız məsələyə. Həqiqətən də Ermənistan tərəfi 10 noyabr bəyanatı imzalandıqdan sonra Azərbaycan tərəfinin dəfələrlə təkidli tələbinə baxmayaraq mina xəritələri ilə bağlı tələblərimizi cavabsız qoyurdu. Ən yaxşı halda belə bir xəritələrin onlarda olmadığını bildirirdilər. Baxmayaraq ki, zəif də olsa beynəlxalq səviyyədə də Ermənistan tərəfindən bu xəritələrin Azərbaycan tərəfindən təhvil verilməsi ilə bağlı müəyyən az da olsa tələblər irəli sürülürdü. Amma Ermənistan tərəfi mümkün qədər bundan yayınırdı. Bunun bir neçə tərəfi var. Tamamilə düzgün qeyd etdiniz. Birincisi, Ermənistan tərəfi çox gözəl anlayırdı ki, xüsusilə də bu 2021-ci ilin əvvəllərində Ermənistanda xaos, özbaşınalıq, anarxiyanın baş alıb getdiyi bir dövrdə çox yaxşı anlayırdı Ermənistan hakimiyyəti ki, Azərbaycan tərəfinə mina xəritələri ilə bağlı hər hansı bir güzəştin edilməsi hakimiyyətin mövcud həmin dövr üçün hakimiyyətin nüfuzuna ciddi zərbə vuracaqdı və rəqiblərinə əlavə imkanlar verəcəkdi Paşinyan və onun komandasına növbəti dəfə hədəfə çıxarmağa, xalq qarşısında hədəfə çıxarmağa. Buna görə də mümkün qədər yayınırdı. Digər ikinci bir səbəb, mühüm səbəb ondan ibarət idi ki, Ermənistanda bunu çox gözəl dərk edirlər ki, Azərbaycan dövləti Ermənistana qarşı beynəlxalq səviyyədə məhkəmə çəkişməsi aparacaqdı və bir çox istiqamətlərdə Ermənistana 30 il işğalda saxladığı ərazilərimizə və həmin ərazilərdə törətdiyi cinayətlərə qarşı cavab verməli olacaqdı. Bu istiqamətlərdən biri də mina xəritələri təqdim olunacaqdısa və məhz mina xəritələri ilə bağlı Azərbaycanın Ermənistana əlavə bir iddiasının hüquqi şərait yaratmış olacaqdı. Bunu Ermənistan dərk edirdi, amma Azərbaycanın yaratdığı reallıqlar, xüsusilə də Azərbaycanın Cənubi Qafqazda baş verən proseslərin, bütün demək olar ki, proseslərin, bu siyasi, iqtisadi, diplomatik, demək olar ki, bütün sahələrə əhatə edən proseslərdə mühüm rol oynaması, aparıcı rol oynaması və istənilən anda Ermənistanı bu proseslərdən kənarda saxlamaq imkanlarının əlində olması Ermənistanı məcbur etdi ki, artıq bu istiqamətdə addımlar atsın, mina xəritələrini Azərbaycan tərəfinə təqdim etməyə başlasın. Bu, təbii ki, Ermənistan və Azərbaycan arasında ünsiyyətin, münasibətlərin qurulması üçün ilkin işarətlərdir, ilkin əlamətlərdir. Amma eyni zamanda təbii ki, Azərbaycanın apardığı uğurlu siyasətin nəticəsidir və mən eyni zamanda üçüncü bir istiqamətdə qeyd eləmək istəyirəm. Hesab edirəm ki, bu həm də Ermənistan-Azərbaycan arasında münasibətlərin tənzimlənməsində arbitr rolunu üzərinə götürən və bu proseslərdə dominantlığı demək olar ki, özündə saxlayan Rusiya tərəfinin proseslərdə son dövrlər müəyyən qədər kənara çəkilməsi, xüsusilə də Qərbi Avropa dövlətləri tərəfindən sıxışdırıldığı bir dövrdə yenidən aktiv fəaliyyətə keçməsi və prosesləri öz nəzarətində saxlaması, öz orbitində saxlaması istiqamətində atılmış bir addım idi. Məhz bunun nəticəsidir ki, Rusiyanın təzyiqi ilə, vasitəçiliyi ilə Ermənistan tərəfi, xüsusilə mən qeyd etmək istəyirəm, Qarabağda fəaliyyət göstərən sürməramlı qüvvələrin və onun komandanının bu prosesdə birbaşa iştirakı ilə Ermənistan tərəfi mina xəritələrini Füzuli və bəli qeyd etdiyiniz kimi Zəngilan rayonu üzrə mina xəritələrini Azərbaycan tərəfinə təqdim etməyə məcbur oldu. Bu iki rayon hazırda əsas infrastruktur layihələrinin icra olunduğu rayonlardır. Bəli. Bu məsələn iqtisadi tərəfləri ilə bağlı indi söhbətimizə iqtisadçı Xalid Kərimli qoşulur. Xalid müəllim, salamlayırıq sizi. Hər vaxtınız xeyir.
Xalif müəllim, indi Füzulidə havalimanı inşa edilir və Zəngilanda ağıllı kəndin əsası qoyulub və orada qızğın işlər gedir. Belə bir şəraitdə, əsas infrastruktur layihələrinin icra olunduğu bir vaxtda həmin rayonların mina xəritələrinin əldə edilməsi bu işlərin sürətləndirilməsinə necə təsir göstərəcək sizcə? Təbii ki, işləri sürətləndirəcək. Çünki belə deyək də, təkcə söhbət burada hökumətin infrastruktur layihələrinin həyata keçirilməsindən deyil, həm də belə deyək, özəl xüsusi kapitalın bura cəlbində olan ləngimələrdən gedir. Bilirsiniz ki, bir neçə mərhələdən ibarətdir torpaqların mənimsənilməsi və iqtisadi dövrəyə bərpasına geri qaytarılması, iqtisadi dövrəyə geri qaytarılması. Burada birinci və ilkin və əsas mərhələ təhlükəsizliyin təmini idi. Minaların ərazidən təmin edilməsi və təhlükəsizliyin təmini. Yəni, bu baxımdan minalar, mina xəritələrinin əldə olması, həm mina xəritələrinə minaların aşkarlanmasına olan vaxtı aşağı salacaq, həm də bu ərazilərin bərpasını sürətləndirəcək və bura xüsusi kapitalın, özəl kapitalın cəlbini sürətləndirəcək. Burada zaman faktoru önəmlidir ki, bu mina xərcləri, söhbət təkcə o minaların təmizlənməsi xərclərindən getmir. Təbii ki, bu xərclər böyükdür. Həm insan itkisinə səbəb ola bilər, həm zaman itkisinə, həm də iqtisadi itkilərə gətirib çıxarır. Bu prosesin sürətli şəkildə həlli imkan verəcək ki, həmin rayonlarda nəzərdə tutulan və çox önəmli rayonlarda, Qarabağ iqtisadi rayonunda biri bizi birləşdirir Zəngəzurla, Naxçıvanla və Türkiyə ilə, biri isə Qarabağın aeroport vasitəsilə, xüsusən də nəqliyyat infrastrukturu baxımdan Füzuli rayonundakı aeroportun da önəmlidir. Bilirik ki, bu həm də Xocalı aeroportunun tam olaraq qeyri-funksional olmasını nəzərə tutur. Yəni, Azərbaycan ərazisində Azərbaycanın hava müstəqilliyinin bərpasıdır, hava təhlükəsizliyinin bərpasıdır. Bu baxımdan, yəni, mina xəritələrinin sürətlə alınması işləri sürətləndirir, kapitalın ora cəlbini sürətləndirir ki, əvəz edilməzdir. Yəni, bunun başqa bir mübahisə olması tərəfi yoxdur. Həm də eyni zamanda qeyd etdiyimiz kimi, artıq mərhələləri gözlənilmir, kapital, investorlar özü para vəsait qoyacaq, daha sürətlə qərar vermə imkanı malik olurlar. Xalit müəllim, siz qeyd etdiniz investorların ora marağının artırılması baxımından. Mən istərdim xüsusilə xarici investorların bu məsələdə fikirləri ilə bağlı şərhinizi alaq. Hal-hazır ki, vəziyyətdə artıq oranın minalardan təmizlənəcəyinə sanki bir əminlik yaranıb xarici investorlarda. Bu baxımdan proseslər necə dəyişəcək? Təbii ki, ərazilər gec-tez minalardan təmizlənəcəkdir. Burada biz belə deyək də, ciddi surətdə bunu sürətlə etməklə bir adım önə çıxırıq. Yəni, istənilən halda mina xəritələri verilməsə də, biz bunu qarış-qarış torpaqları minadan azad edirdik. Ümumiyyətlə, xarici investisiyaların cəlbinə gəldikdə, burada biz investisiyaların cəlbi prosesinə baxanda ardıcılığı birinci dövlət investisiyaları, ikincisi milli özəl investisiyalar, yəni özümüz, öz şirkətlərimiz tərəfindən, Azərbaycanlıların şirkətləri tərəfindən olan yatırımları və son nəhayətdə həm dövlət o tenderləri vasitəsilə xarici investisiyaların cəlbi nəzərdə tutulur. Xarici investisiyalar Qarabağ zonasına ilk olaraq mən düşünürəm ki, dövlət layihələrində iştirak formasında, kvadrat şəkilində gələcək, xüsusən də bu yol infrastrukturunun, nəqliyyat infrastrukturunun və kommunal infrastrukturunun qurulması və alternativ enerji layihələrinin icrası zamanı. Lakin bu infrastruktur elementləri formalaşandan sonra, həm də bu təhlükəsizlik əmin olduğundan sonra biz artıq o real həm Azərbaycanın, Azərbaycanlara məxsus şirkətlərdən və kapitaldan bura axının görəcəyik. Həm də eyni zamanda tədrizən o xarici investisiyalar bura cəlb olunmuş olacaq. Yəni, sırf o, belə deyək də, infrastruktur olandan sonra, enerji infrastruktur olandan sonra və kommunal infrastruktur olandan sonra, nəqliyyat infrastruktur olandan sonra biz bu layihələrin icrasını görəcəyik. Xalit müəllim, məlumdur ki, mina təmizləmə prosesi kifayət qədər bahalı bir prosesdir və çox böyük xərclər tələb edir. Məsələn, Xorvatiyada 20 il ərzində 800 milyon avro xərcləndiyi bildirilir. Maraqlıdır ki, mina xəritələri olmadan bu işi aparmaq və xəritələri əsasən bu işi həyata keçirmək xərcləri nə qədər azaldacaq? Yəni, bu əhəmiyyətli bir fərq mi olacaq? Bilirsiniz, burada insan itkisi önəmlidir.
Çünki insan itkisinin dəyərini iqtisadi cəhətdən bundan ifadə eləmək olmaz. İkinci itki, hansı ki mina xəritələrinin verilməsi ilə biz aradan qaldırırıq, bu zaman itkisidir. Ondan sonra gələn artıq maliyyə resurslarının itkisindən söhbət gedə bilər. Yəni, prioritetə görə baxanda bizim insanlarımız, mina təmizləyənlər, belə deyək, hər birisinin can sağlığı bizim üçün çox önəmlidir. Bunlardan sonra artıq biz vaxt itkisi və maliyyə itkisini fikirləşə bilərik. Bu baxımdan ümumiyyətlə belə deyək, mövcud mina xəritələrinin alınmasının həm iqtisadi baxımdan, həm siyasi baxımdan ümumiyyətlə əhəmiyyəti bu mübahisə obyekti deyil, bu olduqca vacib məsələdir. Yəni, bunun hər hansı belə deyək də, təbii ki, uğurdur, bunun sürətli şəkildə digər rayonlarda da biz bu xəritələri nə qədər sürətlən əldə eləsək, Qarabağın bərpası və orada yerləşmə prosesini daha sürətlə və rahat edə biləcəyik. Çünki insanlar, belə deyək də, o rayonlara qayıtması ancaq bu proseslərdən sonra mümkün ola bilər. Təşəkkür edirəm Xalif müəllim. Çox sağ olun efirimizə qoşulduğunuz üçün və məsələnin iqtisadi tərəflərinə aydınlıq gətirdiyiniz üçün. Anar müəllim, elə Xalit müəllim də sonda qeyd etdi ki, təbii ki, heç nəyi insan həyatı ilə müqayisə etmək olmaz və ilk növbədə ən dəyərli olan insan həyatıdır və təəssüf ki, 2020-ci ilin noyabr razılaşmasından sonra Qarabağda 30-a yaxın vətəndaşımız mülki şəxs həyatını itirib. Bina xəritələrini Ermənistan Azərbaycana təhvil versə də bu itkilərə görə məsuliyyəti yəqin ki, üzərindən ata bilməyəcək. Bununla bağlı istərdik sizin fikrinizi öyrənək. Azərbaycan hələ də Ermənistanı bu məsələlərə görə, bu itkilərə görə beynəlxalq məhkəmələrə verə bilərmi və bunun məsuliyyətini Ermənistan təbii ki, daşıyacaq? Bəli, beynəlxalq hüququn və beynəlxalq humanitar hüququn prinsiplərinə görə müharibə bitdikdən sonra, atəşkəs əldə olunduqdan sonra qarşı tərəf mina xəritələrini təqdim etməlidir. Əks halda açıq şəkildə müharibə cinayətlərini davam etdirmiş olduğunu bəyan etmiş olur, davam etdirdiyini bir daha sübut etmiş olur. Buna görə də Azərbaycanın növbəti hüquqlarından biri məhz bəli, mina xəritələrinin vaxtında təqdim edilməməsi və bunun nəticəsi olaraq sizin də qeyd etdiyiniz kimi 30-a yaxın dinç əhalimizin və hərbiçilimizin sağlamlığının, hətta iki jurnalistimizin həyatını itirməsi və 100-dən artıq insanımızın da sağlamlığına müəyyən zərərlərin vurulması ilə bağlı iddialar qaldırıla bilər və çox güman ki, qaldırılacaqdır. Ümumiyyətlə, mən istəyərdim Xalit müəllimin dediklərinə bir əlavə eləyim. Mina xəritələrinin verilməsi əslində bizim həmin torpaqları ikinci dəvə işğaldan azad etməyimizdir. Mən belə hesab edirəm, belə qiymətləndirəm. Bəli, hesab edirəm ki, artıq biz həmin əraziləri ikinci dəvə işğaldan azad etmiş oluruq. Bir dəfə işğalçıdan, ikinci dəfə işğalçının həmin əraziləri çirkləndirdiyi və bizim ora ata-baba yurtlarımıza, qayıdışımızın qarşısını almağa çalışdığı həmin o minalardan. Digər bir məsələni də mən qeyd etmək istəyirəm. Bugün beynəlxalq aləm, Avropa Birliyi, xüsusən də mən Amerika başda olmaqla, Amerika və onun müttəfiqlərini qeyd etmək istəyirəm. Onlar artıq çox gözəl dərk edirlər ki, Cənubi Qafqazda baş verən proseslərə, Qərbi Avropa dövlətlərinin, Qərbin qayıdışı artıq indən sonra yalnız humanitar proseslər üzərindən və iqtisadi layihələrin həyata keçirilməsinə veriləcək dəstək üzərindən mümkün olacaqdır. Bundan sonra Azərbaycanın istəyinə, maraqlarına və Azərbaycanın irəli sürdüyü tələblərə uyğun olmayacaq istənilən bir şərtlə, istənilən bir layihə ilə, istənilən bir tələblərlə regiona daxil olmaq artıq mümkün deyil və bunu dərk edən Qərbi Avropa dövlətləri də artıq bu istiqamətdə addımlar atırlar. Yəni Ermənistanın xəritələrə təqdim edilməsi ilə bağlı tələblərin irəli sürülməsi yalnız Ermənistan-Azərbaycan cəmiyyəti arasında münasibətlərin bərpasına irəli gəlmir. Buna çalışmaqdan irəli gəlmir. Həm də həmin dövlətlərin Cənubi Qafqazdakı maraqlarını həyata keçirmək üçün mümkün real şərait yaratmaq və Qarabağda, Qarabağ bölgəsində həmin şirkətlərin, məsələn, Cənab Prezident İlham Əliyev də Joe Biden-ə məktubunda açıq şəkildə bəyan etdi ki, biz maraqlıyıq ki, Amerika şirkətləri də Qarabağın yenidən qurulması prosesində iştirak etsinlər. Yəni, biz sivil dünyanı bu proseslərdə iştirakçıya dəvət edirik və həm də bərabər hüquqlu tərəflər kimi iştirakçıya dəvət edirik. Qarabağda azad olunmuş, işğaldan azad olunmuş ərazilərimizin yenidən qurulması, orada həm Azərbaycanlıların, həm də erməni əsilli Azərbaycan vətəndaşları yaşayacaq erməni əsilli Azərbaycan vətəndaşları üçün ləyaqətli həyat şəraitinin qurulması, normal həyat şəraitinin qurulması, normal infrastrukturun qurulması istiqamətində proseslərə dəvət edirik. Bu yeni bir yanaşmadır, bu fərqli bir yanaşmadır. 30 il ərzində işğal olunmuş ərazilərimizdə heç bir halda tətbiq edilməyən
və heç bir halda hansısa bir dövlətin bu prosesdə iştirak etmədiyi bir yeni bir yanaşma idi. Yeni bir dəvətdir, yeni bir proseslərin başlanğıcıdır. Bildiyimiz kimi işğal dövründə həmin bir sıra Qərbi Avropa dövlətlərinin də şirkətləri həmin işğal olunmuş ərazilərdə qanunsuz fəaliyyət göstərirdi. Evet. Amma biz Azərbaycan dövləti qanunlu fəaliyyətə dəvət edirik, bərabər hüquqlu fəaliyyətə dəvət edirik. Və bu proseslər təminat onlara verir. Bəli, hər bir təminat da dövlət səviyyəsində, hər bir təminat, hər bir zəmanət də veriləcəkdir onların fəaliyyətinə. Bu isə artıq onu deməyə imkan verir ki, Qərbi Avropa dövlətləri, Amerika başda olmaqla artıq bu proseslərin, yəni Cənubi Qafqazda sülh, davamlı sülh, birgə yaşayışın artıq qarantına çevrilməlidir. Onlar qarant rolunda çıxış etməlidir. Onlar artıq işğalçını, yenidən işğal ideyaları, yenidən revanş ideyaları, yenidən nələrisə geri qaytarmaq ideyalarının qarşısında məhz həmin dövlətlər dayanmalıdır. Həm də region xalqları, region dövlətlərinin maraqları ilə yanaşı, həm də öz maraqları üçün. Dünyanın təhlükəsizliyi üçün, Qərbi Avropa dövlətlərinin, Amerikanın təhlükəsizliyi üçün və onların, həmin dövlətlərin iqtisadi maraqları üçün. Mən bir məsələni xatırlatmaq istəyirəm. Bir neçə gün bundan öncə Çinin Azərbaycandakı səfiri çox maraqlı bir açıqlama vermişdi. Zəngəzur dəhlizinin açılması bir kəmər, bir yol layihəsinin həyata keçirilməsində çox mühüm rol oynayacaq. Təxminən bu istiqamətdə bir açıqlama verdi. O açıqlama ki, Ermənistanda çox böyük narazılıqla qarşılanmışdı. Çin səfiri, Çin dövləti artıq Zəngəzur dəhlizinin nə qədər böyük bir əhəmiyyətə sahib olduğunu, həm də yalnız region üçün deyil, bütövlükdə şərqdən başlayaraq, Qərbi Avropaya qədər, Londona qədər, İngiltərəyə qədər gedəcək böyük bir layihədə nə qədər aparıcı rol oynadığını ifadə etməyə çalışdı. Qlobal dəstəkdir. Bəli, bu artıq qlobal bir dəstəkdir. Həm də eyni zamanda burada Azərbaycanın apardığı uğurlu fəaliyyətin nəticəsi olaraq həmin dəhliz məhz dünya terminologiyasına, dünya ümumiyyətlə yanaşmalarında, müraciətlərində, sənədləşmələrində artıq Zəngəzur dəhlizi kimi səslənir. Bəli, bu artıq Azərbaycanın öz tarixi torpaqlarının dünya səviyyəsində tanıdılması və bunun bir daha dünya səviyyəsinə çatdırılması istiqamətində atılmış bir addım idi. Bunu Çinin səfirinin, Azərbaycandakı səfirinin dilindən biz bunu eşitdik və məhz ona görə də Ermənistanda bu narazılıqla qarşılanırdı. Çox maraqlı bir yanaşmadır. Mənə elə gəlir ki, bu proseslər, bu yanaşmalar Azərbaycanın maraqlarına xidmət edəcək istiqamətdə, regionun maraqlarına xidmət edəcək istiqamətdə bundan sonra da davamlı olacaqdır, davamlı biz müşahidə edə biləcəyik. Anam mənim, Azərbaycan bu dəfə də humanist addım ataraq 10 noyabr razılaşmasından sonra Qarabağda saxlanan 15 ermənini qarşı tərəfə təhvil verdi və buna qədər Ermənistan tərəfdən müxtəlif kampaniyalar keçirilirdi və təbliğat aparılırdı ki, Azərbaycan həmin ermənilərə işgəncə verir, onlarla pis davranılır, amma onların görüntüləri də sübut etdi ki, nəinki onlarla pis davranılır, bəlkə də əksinə Ermənistanda görmədikləri bir şəraitdə onlar yaşayıblar və kifayət qədər də sağlamdılar, hətta vəziyyətlər daha yaxşılaşmış qayıtdılar. Bu bir daha Ermənistanın növbəti bir belə deyək ki, yalanını ifşa etmiş oldu sanki və Ermənistanın bu təbliğatına dəstək verən müxtəlif beynəlxalq təşkilatlar, xüsusilə Qərb dövlətlərinə bir cavab oldu. Çox düzgün bir ifadə etdiniz. Bəli, bu Ermənistan cəmiyyəti ilə yanaşı. Hətta Ermənistanda çox təəccüblənirlər onların belə görünüşünə. Bəli, Ermənistan cəmiyyəti ilə yanaşı, həm də bu Qərb institutlarına, Ermənistana dəstək verən qərəzli qərb institutlarına və onların fəaliyyətinə bir əslində cavab idi. Çox maraqlı ifadə etdiniz, düz ifadə etdiniz. Burada maraqlı bir məsələ var. Bu erməni cəmiyyətinin, erməni xarakterinin özünü biruzə vermə formasıdır. Yadımıza gəlirsə, müharibə dövründə ələ keçirilmiş yaşlı bir qadına qarşı, daha doğrusu ermənilər qoyub qaçdıqdan sonra və almaq istəmədikləri. Bəli, geri qaytarmaq istəmədikləri erməni yaşlı qadınına qarşı, ailəsinə qarşı Azərbaycan dövləti hansı humanist davranışı göstərmişdi, onlara necə qayğı ilə yanaşıldığını göstərmişdi. Bunlar onu özləri burada etiraf da etmişdilər. Amma Ermənistana təhvil veriləndən sonra hansı formada Azərbaycandan necə təzyiq gördüklərini, necə incidildiklərini, təzyiqlərə məruz qaldıqlarını ifadə etdilər. Bu erməni xislətidir, erməni xarakteridir. Ümumiyyətlə, mənim hesabıma görə, mənim yanaşmama görə, mənim təhlilimə görə Azərbaycan cəmiyyəti, Azərbaycan gəncliyi heç bir halda erməninin kim olduğunu unutmamalıdır. Biz bəli, Ermənistanla qonşu yaşamağa, ermənilərlə qonşu yaşamağa məhkumuq. Amma qonşu, mehriban qonşuluq siyasətini yerinə yetirməliyik, o tələblərə uyğun davranmalıyıq. Amma heç bir halda bu uzun 10 illiklər, 100 illiklər ərzində unudaraq
növbəti dəfə başımıza gətirilən faciələri unutmamalıyıq. Heç vaxt xatırımızdan çıxartmamalıyıq. Heç vaxt unutmamalıyıq ki, qarşımızdakı kimdir, necə bir topludur, o nələrə qadirdir. Ona görə də bundan sonra da mənə elə gəlir ki, Azərbaycan dövləti növbəti humanistik addımlarını atacaqdır. Növbəti dəfə Ermənistan cəmiyyətini biz bir daha da təəccübləndirəcəyik. Onların havadarlarını biz daha da təəccübləndirəcəyik. Azərbaycan dövlətinin ümumiyyətlə həyata keçirdiyi bütün fəaliyyəti nəticəsində həm 44 günlük müharibə dövründə dinc sivil insanları atəşə tutmaması ilə, yaşayış məskənlərini atəşə tutmaması ilə, eyni zamanda yalnız hərbi obyektləri hədəf almaqla, eyni zamanda ələ keçirilən əsirlərə münasibətimizlə, hətta bundan sonra atəşkəs əldə olunduqdan sonra baxmayaraq ki, Azərbaycanın yaşayış məskənlərinə qarşı Ermənistan hansı addımlar atmışdı, hansı vandal hərəkətləri törətmişdi, ərazilərimizdə bütün yaşayış məskənləri məhv edilibdi, bütün dini, mədəni abidələr hamısı yerlə yeksan edilibdi. Buna baxmayaraq biz bir daha əl uzatdıq, bir daha qonşuluq münasibəti göstərmək istiqamətində addım atdıq və dünyanı necə təəccübləndirdiksə, mənimlə gəlir ki, bundan sonra da Azərbaycan xalqı öz xarakterinə uyğun olaraq Ermənistan cəmiyyətini, Ermənistan xalqını və onun havadarlarını bundan sonra da təəccübləndirəcək bu istiqamətlərdə addımlar atacaqdır. Amma Azərbaycan dövlətinin istəyindən kənar və Azərbaycan dövlətinin marağına uyğun olmayacaq. Bundan sonra heç bir addım atıla bilməyəcək. Mən bunu tam əminliklə deyirəm. Bir şəxs olaraq buna, bir vətəndaş olaraq buna tam əminəm. Bundan sonra istənilən Qafqazda atılacaq addım məhz Azərbaycanın maraqları nəzərə alaraq atılacaqdır. Təşəkkür edirəm, Anar müəllim. Çox sağ olun studiyamıza gəldiyiniz üçün və maraqlı söhbət üçün. Minnətdaram. ATV Aktualdan bugünlük bu qədər. Yenidən görüşmək ümidi ilə hələlik.